Tərtərə elə deputat seçilsin ki, tərtər üçün gün ağlasın. O deputat nə? Sizsiniz, Allah canınızsa, deputat seçilin, səsimizi verin. Tərtər üçün gün ağlayın. 95 sayılı Tərtər seçki dairəsindən deputatlığa namizəd Vüqar Əliyevin seçicilərlə görüşü davam edir. Bugün Vüqar Əliyev Tərtər rayonunun Gəziyən və Qaradağlı kənd sakinləri ilə görüşüb, onların problemlərini dinləyib. Bir söz deyək. Buyur, buyur. Vallahi burada səsi sizə verəcəyik. Belə. Amma indi onu belə deyirəm. Mən ustalarla deyəcəm. Mən açıq adamam. Burada səsi verəcəyik, orada türk izələri ilə obusun qaçacaq. Sən səsini ver. Hə, yox, yox. Səsini ver. Nədədir verirsiniz? Geri durun mu? Yox. Nədədim verməyim mi? Səs istəməyim mi? Yox. İşi şansa bura. Yəni, nə edəyim, nə təqdir? Səs mübarizə eləməli. Mübarizə elə. Mübarizə eləməli. Sözümün canı var. Bax, mən burada sözümün canı var. Bax, səsi verdim sizə, qardaş. Biz qırağı neynirik ki? Bizə öz rayonumuzun oğlanlar. Yaxşı səs verdik. Siz bilməyəsiniz onu. Həmən kağızı var orada, bağlı edək. Onun kimi toparlıq sizə deyilə, alçı gət qoyacaqlar. Qıraq gəlir bizi deyə. İndi bilirəm, mən də bilirəm. Bilirəm. Bax bilirsən. Deputat gəlmişdi. Bax indi bilirsən. Bax cəmaata yollandı. İndi sizi görmədik. Başqa nə təklif edirsən? Axı mən İsrail şəhərinə yiyib heyləyəcək. Mən ümid etməsəm ki, bu saxtalaşdırmanın qarşısını ala biləcəm. Mən sizin səsinizə ümid etməsəm, mən bu yola çıxmazdım axı. Əgər çıxmışamsa, nəyəsə ümidim var. Ümid edirəm ki, bu xalq, bu əhali səfərbər olacaq. Səfərbər olacaq, səsini verəcək və mənə də kömək eləyəcək o səsi qoruyam. Amma, siz deyən kimi mən ruhdan düşsəm. Bax, təsəvvür edin ki, siz adi seçicisiniz də, belə deyək, namizəd deyilsiniz. Amma görün, mən nə qədər günlük formasiyam. Əgər ona qalsa, mən ruhdan düşməliyəm. Mən bu dəqiqə geri durmalıyam, amma göç durmuram. Hava qaralıb, mən sizin yanınızdayım. Mən kənd və kənd gəzirəm. Bu zəhməti niyə çəkirəm? İnsanları səfərbər eləmək istəyirəm. Haqqımızı qorumaq istəyirəm. İndi bu sonra necə olacaq? Biz bunu bacaracaq, bacarmayacaq. Ən azı vicdanımız qarşısında rahat olacaq ki, biz bu yola çıxdıq, mərdi mərdanə, tərklərin bütün kəndlərini, bütün məntəqələrini gəzdik. Əhali ilə görüşdük, əhalini səfərbər elədik, ən azından əhalini dinlədik, problemlərini bildik və inşallah Allahın köməkliyi ilə bu qələbədə bizimlə olar. Mən öz əhalimə inanıram, mən elə babama inanıram, Allah təala bu yolda bizi utandırmasın, sizdən təvəkkül, seçki məntəqələrinə gedin, bu qardaşınıza, bu övladınıza səs verin. Mən də əlimdən gəlin eləyib o səsinizi qoruyacaq. Seçiləndən sonra da sizin səsiniz olacaq parlamentdə. Seçiləndən sonra zalimin yox, məzlumun yanında olacaq. Bunu sizə şərəfimlə söz verirəm. Məlim, şərəfimlə söz versin. Bir də onu hər evə paylama vardır. Hər bir evə. Məlim, ondan biraz da var maşında, verərik. Biraz hər evə olmasın. Qoyarıq, verərik sizə. Qalyan kəndinə, qapanlı kəndinə. Sizə versək, paylaya bilərsiniz elə bu. Yalnız cavanlara versək, paylaya bilərsiniz. Allah köməkdə. Mən o adamdan çox götdüm. İndi verərik. İndi verəcəyik. Kimlər də müşahidəsi olmaq istəyirsiniz?